Azərbaycanlı hakker Ermənistanın koronaviruslu xəstələrinin tam siyahısını ələ keçirib. Kanal 8 xəbər verir ki, bu barədə Facebook'da Ranger 13 səhifəsində məlumat yayılıb. Məlumata əsasən, hakker Ermənistanın koronaviruslu xəstələrinin tam siyahısını, şəxsi məlumatlarını ələ keçirib. Həmin məlumatlara əsasən deyə bilərik ki, Ermənistanda tablo rəsmi rəqəmlərdə deyildiyi kimi deyil, vəziyyət daha da ağırdır. Xatırladaq ki, Ranger 13 ləqəbli azərbaycanlı hakerin bu ilk işi deyil. O, indiyənədək Ermənistanın bir neçə rəsmi qurumuna kiber hücum edərək məlumatları ələ keçirmişdi.